lik günün müzakirə olunan daha bir mövzusu. Hüseyn Bala Mirəliəmov, sabiq deputat, bu gün səhərə qədər Dövlət Neft və Sənaye Universitetinin kafedra müdürü və ən əsası 76 yaşlıq qoca Çünki sosial şəbəkələrdəki görüntülər cənab Mirəlä müfəqqəmdə ağsaqqal ifadəsini deməyə imkan vermir. Bizim üçün ağsaqqal ifadəsinin nə məna kəsb etdiyini uzun uzadı danışmağa ehtiyac yoxdur. Amma ağsaqqallar, veteranlar şurasının üzvü olan bu cənabın ağ saçlarına belə yaraşmayan əvəlindən danışmaya bilməzdik. Nərman Hüseinzadəni eşidək. Seymbala Mirəlämov. Xəjalət, utanç, mənəviyat və ekologiya. Dövlət Neft və Sənaye Universitetinin kafedra müdiri, Yeni Azərbaycan Partiyasının Xətay rayon təşkilatının sədri, uzun illər istehsal sahəsində direktor, 15 il millətən vəkili Və zifə insana yaxşı saxlayır deyirlər. Hüseynbala müəllimi də yaxşı saxlayıb. 76 illiyi ömründə öyrənə bilmədiyi tək şey müasir texnologiyalardan istifadə olub ki, elə onun da cudazına getdi. Ələ verən həm də əli oldu, dinç durmayan, nəfsinin istiqamət verdiyi əli. Hüseynbala müəllimin sol əlinin etdiyini nəyinçi sağ əli bütün ölçə bildi. Bütün ölçə bildi, bir özündən başqa. M mən mən deyirəm, qolla xəbərim yoxdur mənim. Mir ələmə bu reaksiyasını eşidəndə adam lap özündən şübhələnir. Deyirsən, bəlkə mənə videodakı əlin sahibini deyirəm. Axı necə inanasan? Axı bizlərə ağsaqqallara inanmağı tərqin eləyiblər. Ağsaqqallar da ki, elin qızgəlinin namusunu, qeyrətini qorumaqdan danışıblar həmişə. Qəhrəmanımız isə nəyin çaqsaqqaldır. Hətta ağsaqqal yerinə qoyulanların şurasının üzvüdür. Şuradan isə isti-isti dedilər ki, o video sonradan düzəltmədir, montajdır. Ya səhzələdən, ya vəlvelədən olub da Başqa bir saqqal da deyib ki, nə danışırsınız? Adam oruç tutur. Eləmayın belə söhbətlər. Orucu niyyətin qəbul olsun Hüseynbala müəllim. Müasir texnologiya belə zattır. Adamın nəfsi ilə başbaşa qalmağa da qoymur. Görünütləri o dünyaya saxlamır. Elə bu dünyada tirajlayıb ibadətini də batil eləyir. Belə deyə gedəyim ki, kafiya tərəf müdürü olduğu Dövlət Neft və Sənaye Universitetindəki işindən kənarllaşdırılan Hüseynbala Mirəli oğlu əməli səhər yeni azərbaycan partiyasının idarə heyətinin iclasında da müzakirə olunacaq